Vətən müharibəsinin şəhidi Azər Dilafətoğlu Əliyevin ikinci övladı, oğlu dünyaya gəlib. Şəhid övladının dünyaya gəlişi ailəyə və yaxınlarına böyük sevinç hissləri yaşadıb. Dünyaya şəhid oğlu kimi göz açan körpəyə atasının istəyi ilə Əli adı verilib. Bugün oğlumuz oldu, adı da Əli. Və şəhidin özü istəyirdi ki, bu adı qoyaq ona Əli adı. Onunla fəxr edirəm, torpaqlarımız uğuruna şəhid oldu. Əlinin doğulması ilə şəhid övladlarından daha bir yadigarın olması Azərin ata-anası üçün həm böyük sevinç, həm də təsəllidir. Şəhidin valideynləri körpənin dünyaya gəlişinə yeni arzu və ümidlərinin doğulması kimi sevinirlər. Mən Azərlə qürur duyuram. Azər vətənpərvər idi. Azər vətən yolunda getdi, amma onun yerində oğlu qaldı. Oğlunun adını özü Əli qoymuşdu. Biz də onun yerini əbələşdirdik, Əli qoyduq. Qürur duyuram mən onunla. Şəhid övladının dünyaya gəlməsi münasibəti ilə Yaşad Fondunun nümayəndələri də ailəni təbrik edərək körpənin adına 5000 manat hədiyə edib. Qeyd edək ki, Azərbaycan ordusunun müddətdən artıq hərbi qulluqçusu olan Azər Əliyev 2020-ci ilin sentyabrın 27-sindən Ermənistanın işğalı altında olan torpaqlarımızın azad edilməsi üçün başlanan vətən müharibəsində iştirak edib. Qəhrəmancasına döyüşərək Füzuli, Cəbrayıl, Ağdam və Xocavəndin azadlığı uğrunda gedən döyüşlərdə şücayət göstərib. Şəhidin oğlunun xəstəxanadan çıxarılması mərasimində onun hərbçi yoldaşları da iştirak edərək ailəni təbrik edib Azər Əliyevin xatirəsini ehtiramla anıblar. Azərbaycan Respublikasının vətən müharibəsində Ağdam Xocavənd istiqamətində top komandiri olaraq şəhid qardaşımız Əliyev Azər çox böyük şücaətlər göstərmişdir. Müharibənin gedişatında 25-ci günündə böyük qəlpə yaraları alaraq başından və bədənindən ağır yaralanmışdır. Bir müddət, uzun müddət komada qalmış, yanvar ayının 28-də şəhid olmuşdur. Allah şəhidimizə rəhmət eləsin, evladına da uzun ömür can sağlığı nəsib eləsin. Biz hərbiçilər də öz borcumuz olaraq bugün onun böyük tədbirində iştirak eləməyi özümüzə borc bilirik. Qeyd edək ki, 2018-ci ildə ailə quran 23 yaşlı şəhidimiz Azər Əliyevin yeni doğulan oğlundan başqa bir qızı da var. Vətən igid oğullara əmanət olduğu kimi, onlar da bizə şəhidimizin əmanətidir. Yolunuz, həyatınız işıqlı olsun şəhid övladları.